Ben bu jurnalı size göstermek istedim. Burada çok güzel bir lozunglar var. Həm eylən, həm öyrən deyir. Yəni, əlifbadır, məsləhətdir, rəqəmlərdir, boyamalardır, planetlərdir, səyahətdir. Və ən əsası burada ingilis dili və rus dilinin qrammatikasında öyrənmək olar. Eyni zamanda nağıllardır. Bax, bunun qiyməti 4 AZN-dir. Hər yerdə də almaq mümkündür. Amma kimsə ala bilmirsə, ola bilir ki, evdədir. O zaman bu nömrələrə zəng eləyir, nömrələri təqdim eləyir, nömrələrə zəng eləyir və o nömrəyə zəng eləyəndə ödənişsiz, filansız iş yerinə, ofisə, evə, hara ünvanı deyirsinizsə, həmin yerə gətirilir. Özə 2 yaşından 12 yaşına qədərdir. Elə isə mən bunu sizin nəvələrə zəhmət olmasa təqdim eləyirəm. Çünki 2 nəvədir ona görə. Allah kimi eləsin. Və elə yeri gəlmişkən,